Biz gedirik Şamaxı şəhərinə, rəsədxananı çəkəcəyik. Mənim əlimin duzu yoxdur. Bilirsən, elə həmişə beləsən. Həmişə yol boyu, bax belə mənim burnumdan gətirirsən. Qarpız! Rəsul, qəşənglərin seç, sənin başın çıxır. Elə deyir, elə bir bostanda işləyir. Qaynana gəlin münasibətləri niyə adətən dava qırğınla nəticələnir? Mən qaynanama ana kimi baxan bir gəlinəm. Bizim ailədən gedir söhbət. Kameraları söndürək. Sən özün kimi... Açın bir dana üç yüzünü qoyun. Yaxşı, yaxşı, yaxşı. Kebap qəşək getdi daha. Gerek sən də kebap deyərdin. Kebap zakaz eləmsən, mənə kebap yiyeyim. Qapıda soruşdum ki, pomidor yumurta gedər. Dedin, nə gedər? Kişinin xəyanətini neçə dəfə bağışlamaq olar? Neçdə də xəyanət eləmsən? Yoldaşım 27 oktyabr saat 19:30-da ATV'de.